Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ölkədən çıxarılan 1,1 milyard manat ətrafında gedən söz-söhbətlər bölməkdə davam edir. Bu dəfə məsələyə Dövlət Gömrük Komitəsi münasibət bildirib. Komitə açıqlamasında bildirib ki, bu iddialar tamamilə səssizdir və gömrük orqanları qanunvericiliyə uyğun olaraq üzərlərinə düşən vəzifələri tam yerinə yetiriblər. Hüquqi şəxs olan rezidentlər tərəfindən valyuta sərvətlərinin Azərbaycan Respublikasına köçürülməsi və nağd şəkildə gətirilməsi, habelə Azərbaycan Respublikasından köçürülməsi və nağd şəkildə çıxarılması Azərbaycan Respublikasının valyuta tənzimi haqqda qanunun 8.3-cü maddəsinə uyğun olaraq həyata keçirilib. Azərbaycan Respublikasında fəaliyyət göstərilən kommersiya bankları tərəfindən təqribən 1,1 milyard manat ekvivalentində nağd xarici valyuta vəsaitlərinin ölkədən kənara çıxarılması rəsmi qaydada və qanunvericiliyin tələblərinə müvafiq olaraq həyata keçirilib. Bütün İxrac faktları üzrə gömrük bəyannamələri mövcuddur deyə komitədən bildiriblər. Komitə daha sonra əlavə edib ki, Dövlət Gömrük Komitəsinin ölkəmizdən ixrac edilən hər hansı malın, o cümlədən nağd valyuta vəsaitinin təyinat ünvanına çatıb-çatmamasını nəzarət etmək kimi funksiyası və öhdəliyi yoxdur. Nağd vəsaitin xaricə göndərilməsi halında isə kommersiya banklarının bu ixrac əməliyyatları onların balansında mütləq əks olunur və nağd vəsaitlərin balans hərəkətinə nəzarət aidiyyəti qurumların funksiyalarına aiddir. Xatırladaq ki, Hesablama Palatasının 2020-ci il üzrə fəaliyyətinə dair hesabatında 7 bank vasitəsilə ölkədən nağd xarici valyutanın çıxarılması prosesində hava nəqliyyatında Baş Gömrük İdarəsində aparılmış yoxlamalar çərçivəsində gömrük inzibatçılığı sahəsində natamamlıqların olduğu barədə məlumatlar yayılmışdı. Azərbaycan Müdafiə Nazirliyi Azərbaycanda akreditə olunmuş hərbi ataşələr üçün hərbi hava qüvvələrinin hissələrinə tanışlıq səfəri təşkil edib. 12 dövlətin hərbi ataşəlik aparatının 15 nümayəndəsinə hərbi hissə eləcədə hərbi hava qüvvələrinin vətən müharibəsində həyata keçirdiyi fəaliyyət haqqında məlumat verilib və eyni zamanda ataşələrin sualları cavablandırılıb. Səfər çərçivəsində qonaqlara aviasiya texnikası, təlim uçuş stimulyatorları nümayiş etdirilib. Aprelin 10-da Bakıda Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının informasiya və media üzrə məsul nazirlərinin yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısı keçirilib. Tədbirdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Türkiyə Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin sədri Fahrettin Altun, Qırğızstanın Mədəniyyət, İnformasiya, İdman və Gənclər Siyasəti naziri Kayrat İmaməliyev, Özbəkistan Prezidenti Administrasiyası yanında İnformasiya və Kütləvi Kommunikasiya Agentliyinin direktoru Asad Jon Xojayev, Qazaxıstanın İnformasiya və İctimai İnkişaf Nazirinin müavini Asxat Oralov, Macaristanın Xarici Əlaqələr və Ticarət Nazirliyinin Təhlükəsizlik Siyasəti üzrə Dövlət Katibi Peter Staray, Türk Şurasının Baş Katibi Bağdat Amreyev və digər rəsmi şəxslər iştirak ediblər. Tədbirdə çıxış edən Hikmət Hacıyev deyib ki, informasiya və kommunikasiya sahəsində Türk Şurası ilə əməkdaşlığımız prioritet təşkil edir. Ölkələrimiz tərəfindən fundamental sənədlər qəbul edilib. Tədbirdə çıxış edən Türk Şurasının baş katibi Bağdat Amreyev hər zaman Azərbaycanın yanında olduğunu və Türk dövlətləri olaraq Azərbaycanla həmrəy olduğunu bildirib. Bugün Səbalı rayonu Bibi Heybət qəsəbəsində Yanalboy körpüsündə doğramaqda olan gəmidə yanğın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri cəlb edilib. Yanğın Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Artıq uşaqlar da peyvənd olunacaq. Belə ki, ABŞ Əzacılıq Şirkəti Pfizer və Alman Biotexnoloji Şirkəti Biotek ilə birlikdə 12-15 yaş arası uşaqlara peyvənd vurulması barədə ABŞ Qida və Dərman İdarəsinə müraciət edib. Pfizer öz sosial şəbəkə hesabında yazıb ki, 2021-ci il tədris ili başlamazdan əvvəl 12-15 yaş qrupuna peyvənd vurulacağına ümid edir. Xatırladaq ki, 12-15 yaş arası uşaqlar üzərində Pfizer və Biotek peyvəndlərinin
klinik sınaqları keçən ay yekunlaşıb və vaksin 16 yaşdan yuxarı insanlarda təcili istifadə üçün təsdiq edilib. Türkiyədə turistləri daşıyan avtobuslar qəza törədib, belə ki, hadisə Konya-Aksaray yolunda baş verib. Avtobuslar yol kənarı dərəyə aşıb. Nəticədə avtobusun içində olan 32 turistdən biri 43 yaşlı Yelena Avtakina vəfat edib, 16 turist isə ağır yaralanıb. Həmin yolda baş verən digər qəzada isə 36 turistdən 13-ü xəsarət alıb, yaralılar xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır. Bax belə, bugünlük və bu saatlik bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.